Sovet üçüncü, Sovet hükümetinin vaxtında buydu və o ləkələnin, Sovet qabı kimi ləkələnin əvvələ bir ərazi cəmatı Bayır şəhəri zərgər palanlar taxılır ta bu məktəbin arxasında. Biz Bayır şəhəri, Bayır şəhəri, bizim tarixi adımız var. Biz Bayır şəhərlər, biz bura məskunlaşmış ki, Şirvanşahla gəlir. Sizə xahiş edirəm, 86 yaşım var, mən harada gedim qalım, heç kimin olsun, tək arvadan. Şıxıldı mən geri küçələrdə qaçım, yaraşar mənə, 86 yaşında arvadan. Mənim oğlum Qarabağ əlilidir, mənim evimi satıb onu müalicəyə göndərmişər, indi gəlmək oturmuşam atamın həyətində 15 kvadrat metr evdə. Oğluma deyirəm, ay bala, yığış gəlginən bir mama 15 kvadrat metr evdə gəlib səninlə mən necə qalacaq? Qarabağ əlilidir, kriçkasız adı da mənim əlimdədir. Mən heç vaxt heç yerə köçə bilmərəm. Özləri oturublar böyük yerlərdə. Özlərinin evləri, bağları, baxçaları, milləti qoyublar burada. Hələ bilə hamı elə yaşayır. Biz elə yaşamırıq. Biz nə gömbəyiz, haqqımızı tələb eləməyə gəlməmişik. Biz gəlməmişik, davaya gəlməmişik, müharibəyə gəlməmişik. Biz haqqımızı tələb eləməyə gəlməmişik. Mənim 17 kvadratım var. Mən o 17 kvadratla harada ev ala bilərəm? Özüm neçə illərdir Bakıda yaşayıram mən. 13 kvadratdır. 13 kvadratı o 1500-dən versə, mən nə, hara gedim, yaşlı adamam mən, tək adamam, hara gedim mən, iki baş ailə yaşayır orada. O vaxtı, Allah rəhmət etsin, köçürdən də, Sovetskin əhli yaşlı, 600 yaşlı, 3 yaşlı, 4 yaşlı, 5 dağıtdı, yaşında bura dağıtdı. Mən özüm Heydər Əliyevlə danışmışam, bax sənin danışdığın, duyandığın kimi danışmışam Yasamal bazarında. O vaxtı təzə gələndə Yasamal bazarına gəldik. Yığıldıq 4-5 şarvat, getdik onu təbrik elədik, getdik ona xeyir dua verdik, mən özüm. Abid Şərifova, bax görür, mən evimi həyətimə gətirmişəm, handa ki ona heç kim yaxın düşə bilmir. Onu al, talib ol. Abi, Miri, Miri gedib özüm xeyir duasını vermişəm. Səni kimi bət yanmışam ona. Deyim, məndə imkan olsa Sovetskini söktürərəm. İmkan yox. İndi ay, ay, talib ol. Gedmişsən, çıxmışsan, mir olmuşsan. Sovetskini niyə bu zülümə qoyursan? Gəlinim, nəvəm, mən harada yaşayacağım? 17 kvadrat metrində mən ev ala bilərəm oğlum. 1500 manat nə puldur ki? Qasımda bir icra hakimiyyəti gəlsin dərdimizi deyək. İcra hakimiyyəti gəlsin dərdimizi deyək. Hoş gəlməyin. Deputatlar gəlsin. Deputat gəlsin. Bura baxan deputat gəlsin. Milli Məclis çıxardı. Seçim bunlar o vaxt edir. Seçim gəlir. Seçki vaxtı gəlib cəmaata yalvarla gəl mənə ses ver. Gəlsin də. Heç kəndəm yoxdur. Konkret oldu ki, gəlsinlər cəmaata yığılsınlar. 500 ayı da. Biz sizin də burada yığışan insanlar uzun illərdir. Yəni ki, məni burada çox sık anlayır. Mən Yasama rayonunda uzun illər sizinlə bir yerdə işləyirəm. Və sizin problemləri siz fikirləşməyin ki, biz bilmirik. Bəli, Bakı Şəhər İcra Hakimiyyətinin bu adı sərəncamı ilə bu ərazinin köçürülməsi barədə sərəncam var. Şəhərin abadlaşdırılması işlərinin davam etdirilməsi, yol infrastrukturunun təkmilləşdirilməsi. Özümüz siz bilirsiniz ki, bu Sovetskaya ərazisi Bakının ən ağırlı problemlərindən biridir. Özünüz də siz çətin şəraitdə yaşayırsınız. 100 ildən artıq bu evləri öldürürlər. Məqsədimiz ondan ibarətdir ki, əgər bu evlər köçürülürsə, sizin şəraitiniz daha yaxşı olmalıdır. Biz ayrı-ayrı nöqtə, bu cəmsi 2 ay müddətindədir ki, bu proses gedir. Bugünə qədər ancaq
yani razılaşma yoluyla kiminle meseleye her yolu ve onların vesaire kesilir. Ancak bir nefer de olsun bunu diyebilmez ki. Benim razılığım olmadan, yani ona değinip ki sen evi terk etmelisin veya tehvil vermelisin, burada bir belli problem olabilmez. Biz ayrı ayrı yolda bütün vatandaşlarını, ev sahiplerini davet edirik, onlarla görüşürük, onların problemlerini dinleyirik. Ve onları teklifler şeklinde paket hazırlayırız ki ülke rehberliğine teklif edin ve sizin problemleri belli yolunda attımlar atalım. Ve bu günleri ben sizi bir daha emin edeceğim. Hafta müddetinde tüm bu sizin sorgularınız, narazılığınız, şikayetleriniz hamı nezere alınarak bir nefer de olsun bile. Yani razılaşma olmadan yani evinden çıkarılmayacak. Yani onun evi sökülmeyecek. Ancak o vatandaş ki gelen var yol açın. Yol açın. Millete gün ağlıyor, gün ağlıyor. Sizin sen bu varsa çok özür dilerim. Bir dakika.